Ümumdünya Səhiyyə Təşkilatı dünyada ilk dəfə insanda quş qripi AH5N2 virusuna yoluxma halının qeydə alındığını açıqlayıb. Qurum xəstəliyin insanlar arasında yayılma riskini aşağı səviyyədə qiymətləndirib. Meksika səlahiyyətləri Ümumdünya Səhiyyə Təşkilatına Meksika ştatının sakinində insanda quş qripi virusu aşkarlanması barədə məlumat verib. Təşkilatın Cenevrədəki mənzil qərargahının bəyanatında deyilir ki, bu, dünyada qeydə alınan AH5N2 qripi virusuna insan yoluxmasının laboratoriya tərəfindən təsdiqlənmiş ilk hadisəsidir. Xəstəlik Meksika ştatının 59 yaşlı sakinində aşkarlanıb. Mütəxəssislər onun quş və ya digər heyvanlarla təması olmadığını bildiriblər. Xəstənin yaxınlarının dediyinə görə o, başqa səbəblərdən 3 həftə yataqda qalıb. Bundan sonra Meksikalı sakində hərarət, nəfəs darlığı, ishal, ürək bulanma və ümumi halsızlıq yaranıb. O xəstəxanaya yerləşdirilsə də elə həmin gün ölüb.